Bilik günündə Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva Sumqayıt şəhər 9 nömrəli tam orta məktəbdə olub. Məlumat verilib ki, ötən dövr ərzində Sumqayıt şəhərində 16 məktəb əsaslı və digər məktəblərdə cari təmir işləri aparılıb. Həyətyanı sahələr abadlaşıb və asfalt döşənib. Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Sumqayıt şəhərində 9 nömrəli tam orta məktəbin 1176 şagird yerlik yeni binasının tikintisi aparılıb. Sumqayıt şəhərinin inşaatçılar qəsəbəsində yerləşən və qəzalı vəziyyətdə olan 9 nömrəli tam orta məktəbin binası sökülərək yerində müasir tələblərə cavab verən yeni bina tikilib. İşlərə ötən ilin may ayından başlanılıb. 1958-ci ildən fəaliyyət göstərən Sumqayıt şəhər 9 nömrəli tam orta məktəb 324 yerlik idi. Məktəb üçün 2008-ci ildə yeni korpus inşa edilib və 624 yerlik olub. Lakin məktəbin əsas binası yararsız vəziyyətdə olduğundan yerləşmə mövqeyinə görə şagird kontingentinin çoxluğu, eləcə də məktəbin qədim tarixə malik olması yenidən əsaslı şəkildə yeni binanın tikintisinə zəmin yaradırdı. Ölkə prezidentinin də məlum sərəncamı bütün sadalananların öz həllini tapmasına imkan verdi. Bu il müasir məktəbdə çalışan müəllimlərin uğurları daha da çoxalacaq. 4 korpusdan ibarət yeni məktəb binasında 69 sinif otağı var. Təhsil ocağı müasir istilik sistemi ilə təchiz edilib və burada fən kabinetləri, laboratoriyalar, yeməkxana, idman və aksalı, kompüter otaqları fəaliyyət göstərir. Bir sözlə, məktəbdə şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradılıb. Bildirək ki, 2004-cü il avqustun 21-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ölkənin təhsil müəssisələrində təlimin keyfiyyətinin yüksəldilməsi və ümumilikdə təhsil müəssisəsinin təkmilləşdirilməsi məqsədi ilə Azərbaycan Respublikasında Bilik gününün təsis edilməsi və təhsil müəssisələrində iş rejiminin tənzimlənməsi haqqında fərman imzalayıb. Sənədə əsasən ölkəmizin bütün təhsil müəssisələrində dərslər sentyabrın 15-də başlanır və bu gün Bilik günü elan edilib. COVID-19 pandemiyası ilə əlaqədar tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq 2020-2021-ci tədris ilində Azərbaycanda Bilik günü qeyd olunmayacaq. Xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili barədə Nazirlər Kabinetinin qərarına uyğun olaraq Təhsil Nazirliyi tərəfindən tədris planları təsdiq edilib. Təhsil Nazirliyinin müvafiq əmrinə əsasən Bakı Sumqayıt şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrinin fəaliyyəti əyani olaraq həftədə 2 dəfə, digər şəhər və rayonlarda isə əyani formada həftədə 3 dəfə xüsusi tədris planlarına uyğun təşkil olunacaq. Bu il 1-4-cü siniflərdə ilk dərslər, gigiyena qaydalarına necə əməl edirəm, 5-9-cu siniflərdə müstəqil öyrənmə bacarıqlarına yiyələnmək zamanım tələbidir, 10-11-ci siniflərdə məsuliyyətli vətəndaş, qüdrətli dövlət deməkdir mövzularına həsr olunacaq. Daha sonra Təhsil Nazirinin müavini Sumqayıt şəhər 11 nömrəli məktəbdə olub. Məlumat verilib ki, hər il qəbul imtahanlarında ölkə üzrə ən yüksək nəticələri məhz Sumqayıt məktəbliləri göstərirlər. Ötən il qəbul imtahanlarında 2385 abituriyent iştirak edib ki, onlardan 118-i 600-dən yuxarı bal toplayıb. 11 nömrəli tam orta məktəbdə ötən tədris ilində sabahın alimləri müsabiqəsində ikinci yerə, ən yaxşı təqdimat müsabiqəsində ikinci yerə layiq görülüb. Buraxılış imtahanları həm 9, həm də 11-ci siniflər üçün uğurlu olub. Məktəb 4-cü qrant müsabiqəsinin qalibidir. 2020-2021-ci tədris ilində Məktəb Avropa Məktəbi adını alıb. Qəbul imtahanlarında isə təhsil müəssisəsi 92% nəticə göstərib. Belə ki, 71 məzundan ikisi xarici ölkə universitetlərinə sənəd verib, 3 nəfər 600-dən, 14 nəfər 500-dən yuxarı bal toplayıb. Daha sonra Təhsil Nazirinin müavini Laçın rayon 12 nömrəli tam orta məktəbdə olub. Məlumat verilib ki, təhsil müəssisəsi əsaslı şəkildə təmir edilib və 210 yerlikdir. Məktəb bütün lazımi avadanlıq və inventarlarla təchiz olunub. Sonda Məhəbbət Vəliyeva Bilik günü münasibəti ilə hər kəsi təbrik edib.